Dəfəki araşdırmamız ötən əsrin 80-ci illərində stansiya kimi sayılan və uzun müddət insanlar tərəfindən vağzal kimi tanınan Yevlax rayonunun qədim tarixə söykənən Hürüşağı kəndi haqqındadır. Sözü gedən kənd Kürək çayın sahilində, düzənlik ərazidə yerləşir. Yerli əhalinin məlumatına görə, yaşayış məntəqəsi Qazax rayonu ərazisindən köçüb gəlmiş Hürüşağı adlı nəslin burada məskunlaşması nəticəsində yaranıb. Hürüşağı toponiminin əvvəlindəki hürü sözü qədim türkçədən təmiz, gözəl, səliqəli, ləkəsiz mənasını ifadə edir. Hürüşağı kənd tam orta məktəbinin tarix müəllimi Eldəniz Məmmədov kənd haqqında bizə ətraflı məlumat verdi. Hürü arvad Türkiyədə yaşayırdı. İmkanlı ailədə olubdu, yəni əri imkanlı olubdu. Ərinin bir dostu olubdu. Dostu nə isə buna nəzər yetirir. Bu da xəbərdarlıq elə ki, olmaz, dostunuz və belə şey yaramaz. Bir günləri ova çıxırmışlar da, meşəli imiş. Əri ova gedib gəlmir. Gediblər, görüblər, yayıqla vurulubdur. Cəsədini tapırlar. Yəni, arvad şübhələnsə bilir ki, bunluqdur. Sonra el olur ki, xəncərlə arvad onu öldürür. Ondan sonra da düşmənçilik düşür. Onun əqrabasını yığır başına, kişi qeyrətli qaldırır. Kişi paltarı geyinibdir. Keçirə Gürcistan ərazisinə, oradan da Azərbaycan ərazisinə. Əyyub adında deyilənə görə bir nəfər, yəni o ərazidə hakim mütləq idi. Bunlar qarşılayıbdır, deyib, buradan ağır getmək olmaz. Bu da deyib ki, gəl vuruşaq. Əgər mən qarif gəlsəm, icazə vermən gedim də, harada istəyirəm, orada yaşayayım. Razılaşır əyibdə. Nizə ilə bir-birlə döyüşürlər, elə olur ki, Hürü xanın başındakı papağı nizə ilə əyib salır. Görür ki, bu qadındır. Sözdən nizəsini turluyur, deyir, niyə davam verəmsən? Deyir, yox, mən qadınla döyüşürəm, mən kişi ilə döyüşürəm. Oradan da Əyyub onlara bələtçilik edir, gətir bu əraziyə. Deyir, bax, bura boş ərazidir. Burada məskunlaşır, nə qədər istəyirsiniz yaşayın. Bax, gəlmək Hürü xanımın yəni, rəvayətə görə belədir. Araşdırma nəticəsində məlum oldu ki, Hürüşağı kəndinin qəbristanlığı kəndin tarixindən daha qədimdir. Buradakı qədim qəbir daşları təxminən 15-16-cı əsrlərə təsadüf edir. Bunu qəbristanlıqda gördüyümüz daşların üzərindəki yazılar da təsdiqləyir. Kənd sakinləri əsasən maldarlıqla və əkinçiliklə məşğuldur. Əlverişli münbit torpaq hər zaman ətraf kəndlərdən buraya əhalinin axın etməsinə səbəb olub. Yeri gəlmişkən, eramızdan əvvəl 3-cü minillikdə Cənubi Qafqazda mövcud olmuş iri tayfa ittifaqlarının birinin adı Hürülər olub. Lakin bunun Hürüşağı kəndinin adı ilə bağlı olub-olmamasını yalnız tarixçilər daha geniş şəkildə araşdıra bilər.